Bu da həddən artıq problemli bir məsələdir. İstənilən demokratik cəmiyyətin ayrılmaz hissəsi məhz vətəndaşın mülkiyyət hüququnu bərqərar eləməkdir. Və biz ötən illər ərzində yüzlərlə qanunvericilik aktları qəbul etmişik. Mən çox yaxşı xatırlayıram, 2005-ci ildə bu əmlakın özgənikləşdirilməsi və ya onun dövlət nəfinə, ictimai mənafiə naminə alınması prosedurlarını qanunvericilikdə qəbul edəndə biz tamamilə belə bir əminliyə malik idi ki, bu sahədə də artıq problem bitəcəkdir. Yəni, hüquqi prosedur var, əgər vətəndaşa onun əmlakını, məsələn, bir körpünün çəkilmə, bir yolun çəkilməsi, bir qaz kəmərinin çəkilməsi ilə bağlı istənilirsə, bu halda o razılaşmayacağı təqdirdə bir normal prosedurlar bərqərar olunacaqdır. O, məhkəməyə müraciət edə bilər. Bazar qiymətləri ilə uyarlı əmsallar tapılacaqdır və onun real dəyəri müəyyənləşəcək və bununla da vətəndaş və həmin o işi həyata keçirmək istəyən qurum arasındakı proses, problem, mübahisə çözüləcəkdir. Lakin ondan sonraki illər bu məsələ daha da yeni-yeni səviyyədə qarşımıza çıxdı. Bəlli oldu ki, burada yəni, problemlər həddən artıq çoxdur. Bir tərəfdən ona görə ki, İnsanlar evə, hansısa bir mülkə sahib olmaq üçün bəzən gerçəkdən də qanunların sağından və ya solundan keçməkdən maraqlıdırlar. Şüurlu şəkildə bilərək ki, buruğun üzərində, neft kəmərlərinin üzərində ev inşa etmək olmaz. Onlar bunu aşağı qurumların vasitəsi ilə həmin o rüşvət və s. əməliyyatlarında özləri də iştirak eləyərək buna gedirlər. Ən sonda fərqindədirlər ki, bu yüksək gərginlikli xəttin altında o şualar bunun evladına, həyatına zərbə vurur. Amma buna gedirlər. O cümlədən dediyimiz o neft mədənlərində və buruqların çevrəsində. Ona görə də mən elə hesab edirəm ki, bu illər ərzində 100 minlərlə yeni mülkiyyətçilər yaranıbdır. Bunu dəyərləndirmək lazımdır. Bu ölkənin elan etdiyi o özəlləşmə hər kəsin, hər bir vətəndaşın mülkə sahib olma, öz iqtisadi azadlıqlarını bərqərar eləmə kursunun nəticəsidir. Amma o biri yandan görüləcək işlər də həddindən artıq çoxdur. Bugün açıq demək lazımdır, Əziz bəy. Siz kifayət qədər tanınmış bir media orqanısınız, efiriniz də obyektiv olaraq cəmiyyətin problemlərini işıqlandırır, hər kəsə tribunanı verirsiniz. Bu çox müsbət bir hadisədir, yəni vicdanlı, operativ, cəmiyyət həyatından bağlı mühüm məsələləri işıqlandırmaq çox önəmlidir. Gəlin, biz bir məsələni burada nəzərə alaq ki, Azərbaycan cəmiyyəti mülkiyyət məsələsinə münasibətdə keçmişdən gələn bir sıra problemləri hələ də canında daşıyır. Siz Azərbaycan kəndlərinə getsəz, onların böyük əksəriyyəti öz evinin real hüququ sahibinə çevrilməyib. Bunların Bakı camiyəsində, Bakı çevrəsində sayı 100 minlərlədir. Hətta gerçək rəqəmdən ifadə eləsək, 400 minlən çoxdur. O adam özünü sanki öz evində qərib kimi hiss edir, tam rəsmiləşdirilməyib. Və təsəvvür edin ki, oradan o rəsmi qeydiyyat və s. prosedurları olmadığından orada nə qədər qeydiyyatsız uşaqlar və onların gələcək təhsil və s. də problem olaraq qalmaqdadır. Ona görə də dövlət tərəfindən cəmiyyətin bu problemi diqqətə alınır ki, bu yöndə daha da böyük işlər görmək lazımdır. Və mülkiyyət məsələsi əlbəttə ki, maraqlı, yəni maraqların toqquşduğu daha doğrusu bir sahədir. Yəni, burada biz gördüyümüz kimi müxtəlif mənafiə qrupları var. Yəni, sadəcə burada dövləti hədəf almaq yanlış olardı. Ötən illər ərzində dövlət əmlakını idarə edən qurum tərəfindən xeyli mütərəqqi addımlar atılıbdır. İndi gerçəkdən də o başqa əyintiləri və s.-ni aradan qaldırmaq imkanları xeyli üstündür. Ancaq yerlərdə hələ də biz icazə, rəsmiləşdirmə, qərarların alınması, onun həmin quruma gətirilməsi və orada da rəsmiləşdirilməsi problemlərini yaşamaqdayıq. Ona görə də düşünürəm ki, əlbəttə ki, hər bir cəmiyyətin azadlığı onun həm də mülkiyyət azadlığının yüksək bərqərar olmağından ölçülür. Bu, belədir. Və mən əminəm ki, dövlət başçısı da bu illər ərzində, yəni bütün keçirilən müşavirələrdə hər bir məmurun, hər bir icra orqanının, hər bir dövlət və hökumət orqanının qarşısına qoyduğu vəzifə məhz bundan ibarətdir. O yüzdən proses gedir. Bu da dediyimiz yaxşı idarəçiliyin mühüm bir komponentidir. Əminəm ki, Azərbaycanda hamımız yaxşı qəbul edəcəyik ki, mülkiyyət müqəddəsdir, mülkiyyətə toxunmaq olmaz.
mənə sonluğu belə qurtarmaq daha belə uyarlı olar düşünürəm ki, mühüm dövlət adamlarından biri mənə bir hadisəni söylədi. O dedi ki, 80-ci illərdə Ulu Öndərə bir məsələ ilə bağlı müraciət etməli olubdu. O söylüyür ki, həmin Sumqayıtda neft-kimya sahəsində evlər xidməti qaydada ki, orada çalışanlara verilirdi, müəyyən bir dövrlə bağlı idi. Ondan sonraki ildə yeni gələn şəxslər o xidməti evə sahib olmalıydılar və artıq iş müddətini başa vuranlar, artıq təqaüdə çıxanlar da oranı boşaltmalıydılar. Deyir, mən bir dəfə gördüm ki, binanın, yəni həmin o orqanın qarşısında bir ana əyləşibdi və mənə dedilər ki, o məni axtarır. 2-3 gündür gəlib orada məni gözləyir. Mən deyir, ona yaxınlaşdım, soruşdum ki, məni axtarmısınız, buyurun, eşidirəm siz. Dedi ki, bala, mən dərk eləyirəm ki, dövlət doğru o qərar verir ki, bizi kimi insanlar da gəlib başlayanda yer axtarırdıq. Mən deməli, Rus millətinin təmsilçisiyəm, amma Bakıda yaşayıram, mən yəni Azərbaycanda yaşayıram, mən bu ölkənin vətəndaşıyam, həyat yoldaşım da azərbaycanlıdır. Lakin mən sizə sadə bir sual vermək istəyirəm. Mən o evdən deməli, qaynatamı o dünyaya yola salmışam. Mənim həyat yoldaşım da o evdə dünyasını dəyişibdir. Mənim evlatlarım o divarların içərisində böyüyüb. O divarlara mən əlimlə çoxlu işlər görmüşəm. Mən onun axı maddi ölçüsünü hesablayaram bəlkə sizin dediyiniz kimi, amma həyat yoldaşımın ki, mən oradan çiyinlərimdə gedib, onun o ruhu o divarlarda qalıb, o evdə qalıb, o komoda qalıb, o ocaqda qalıb, onun qiymətini necə ölçmək olar? Mən bunu düşündüm ki, doğrudan da hər kəsi yerindən tərpədən, yerindən oynadan bir məsələni qaldırır və mən düşündüm ki, belə istisnalara yol vermək lazımdır. Ona görə də ölkə rəhbərinə deyir, mən müraciət elədim, o dövr artıq müttəfiq respublikalar sayılırdı və cənab Heydər Əliyev də deyir, söylədi ki, mənə doğru qərar vermişsiniz, ümumiyyətlə biz bu məsələni nəzərə almalıyıq ki, bu xidməti evlərdə də hansı bir dövr ərzində yaşayanları o özlərinə real ev kimi rəsmləşdirmək mümkün olsun. Yəni, mən bu misalla onu demək istədim ki, mülkiyyət məsələsinə münasibətdə biz yalnız bazar qiyməti budur məsələsini düşünə bilmərik. Və sonda mən yekun bir məsələni deyim. Problem həll olunan adamlar var. Mən onların yüzlərləsini tanıyıram. Məsələn, Nəsimi bazarı çevrəsində gecə qondu qaydasında evlər tikilmişdir. Əziz bəy, sizin də bəlkə kameranızın obyektivinə onlar düşüblər. Onların böyük əksəriyyəti, məsələn, mən bizə tanıdığımız o insanların üçün dördünü deyə bilərdim. Üç evladına, dörd evladına nəhayət həyatının sonunda o ana, o ata oradan aldığı vəsaitlər hesabına kifayət qədər də bütün o ölçü, bütün həddən balaca bir yeri də ölçüyə daxil etmişdilər, vəsaitləri aldılar. İşi normal olan, razılaşması yerində olan adamların birinin də bunu təqdir eləyən, bunu qabardan, bunu müsbət hadisə kimi təqdim eləyənləri şahid olmursunuz. Adətən, yəni, bunlar çox sakit qalırlar. Amma həmin o köçürülmədə 5%, 3% insan ki, bəli, haqlı olaraq bəlkə onların da dediyimiz o ruhla bağlı hissələrinə toxunulur. Problemi olur. O mütləq həmin o ümumiyyətlə o köçürülməni, o oradakı o dəyişiklikləri süngü ilə qarşılayaraq onu elə təqdim edir. 90% hissənin səsi çıxmır, o 10% belə. Ona görə də ümumən düşünürəm ki, bu məsələdə qarşıdakı dönəmdə daha yeni-yeni hüquq aktlar qəbul etmək lazımdır ki, buna kimsə necə deyərlər, öz gözə yarı qiymətləndirməsindən getməsin. Sonuncu bir cümlə, Putin dünən 5 mərtəbəli evlərin o sökülməsi ki, Rusiyada böyük bir hərəkət halına ilkin olaraq Moskvadan başlayırlar. Başa düşüləndir ki, binalar da insanlar kimidir. Onlar da bir doğulur, yaşayır və artıq amortizasiya dövrünü başa vurur və gedir. Ona görə də bu prosesi həyata keçirərkən elə normativlər hazırlamaq lazımdır ki, problemlər olmasın.